Ermənistandakı həbslər insanların küçələrə çıxmasına səbəb olub. Aksiyada polislə etirazçılar arasında qarşıdurma olub. Ermənistanın yeni etiraz dalğası bürüdü. Paytaxt İrəvanda keçirilən aksiyalara Ermənistan hökumətinin ölkədə fəaliyyət göstərən müxalifət nümayəndələrinin kütləvi həbsləri səbəb olub. Mövcud hakimiyyətin yürütdüyü siyasətdən narazı olanları həbs cəzası ilə susturan Ermənistan hökumətinə əhali küçələrə çıxaraq etirazlarını bildiriblər. Ermənistanın Kafkas Kruziyel saytının məlumatına görə yeni Ermənistan hərəkatının fəalları aksiyanı polis idarəsinin qarşısına təşkil ediblər. Təhlükəsizlik qüvvələri ilə etirazçılar arasında qarşıdurmada yaşanıb. Aksiya iştirakçıları əsassız həbslərin dayandırılmasını tələb ediblər. Bununla yanaşı, hərəkat üzvlərinin fəallarından biri olan Siyuz Qriqoryanın döyülməsinə də etirazlarını bildiriblər.